Zaqatalada qardaş 44 yaşlı bacısını odlu silahla qətlə yetirib. Mayın 27-sində saat 22 radələrində Zaqatala rayonu Yuxarı Tala kəndi ərazisində 1980-ci il təvəllüdlü Nətavan Əhmədovanın odlu silahdan açılmış atəş nəticəsində aldığı xəsarətlərdən ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırma zamanı 1989-cu il təvəllüdlü Nurlan Əskərovun aralarında yaranmış mübahisə zamanı bacısı Nətavan Əhmədovanı odlu silahdan atəş açaraq qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Zaqatala rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci, yəni qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılaraq istintaq aparılır. Nurlan Əskərov iş üzrə şübhəli şəxs qismində saxlanılıb.